Üzeyir Hacıbayev hakkında 10 maraqlı fakt. 1. Şərqin ilk operasının yaradıcısı. Üzeyir Hacıbayev 1908-ci ildə Leyli və Məcnun operasını bəstələyərək təkcə Azərbaycan musiqisini deyil, bütün şərq dünyasının tarixinə iz qoymuşdur. Bu opera Füzulinin məşhur poeması əsasında yazılmışdır və Azərbaycan musiqi mədəniyyətinin ilk operası sayılır. Beləliklə, Leyli və Məcnun İslam dünyasında ilk opera əsəri kimi də tanınır. Əsər Azərbaycan xalqının ənənəvi muğamı ilə Avropa opera sənətinin sintezindən yaranaraq həm milli musiqiyə, həm də şərq ədəbiyyatına da dərin təsir göstərmişdir. 2. Milli musiqini Avropa musiqisi ilə birləşdirən bəstəkar. Hacıbayev Azərbaycan milli musiqisini Avropa klasik musiqisi ilə birləşdirməyi bacaran ilk bəstəkar olmuşdur. O, Azərbaycan muğamını və xalq musiqisini simfonik, operatik və klasik musiqi formaları ilə sintez edərək yeni bir üslub yaratmışdır. Bu yanaşma onun yaradıcılığında xüsusi yer tutmuşdur və Azərbaycanın musiqi mədəniyyətində böyük yeniliklərə yol açmışdır. Hacıbayevun bu sintezi onun əsərlərinə həm milli ruh, həm də müasir dünya musiqisinin təsirini qatmışdır. 3. Ədəbi fəaliyyət. Musiqisi ilə yanaşı Üzeyir Hacıbayev həm də ədəbi sahədə fəal idi. O, bir çox musiqi əsərinin librettosunu özü yazmışdır. Onun təkcə bəstəkar yox, həm də yazıcı olması ona musiqili səhnə əsərlərində zəngin və mənalı mətnlər yaratmaq imkanı vermişdir. Hacıbayev həmçinin milli mədəniyyət və musiqi haqqında məqalələr yazmış və xalq marifi sahəsində əhəmiyyətli rol oynamışdır. Onun yazdığı məqalələr və musiqi tənqidləri Azərbaycan mədəniyyəti üçün dəyərli bir miras kimi qalır. 4. Azərbaycan himninin bəstəkarı. Üzeyir Hacıbayev 1919-cu ildə Azərbaycan Xalq Cümhuriyyətinin dövlət himnini bəstələmişdir. Bu himn Azərbaycan xalqının müstəqillik və azadlıq arzularını əks etdirirdi. Himnin sözləri böyük şair Əhməd Cavad tərəfindən yazılmışdır. Hacıbayevun bəstələdiyi bu himn 1992-ci ildə müstəqil Azərbaycan Respublikasının dövlət himni kimi yenidən qəbul olundu. Bu musiqi əsəri Azərbaycan xalqının milli ruhunu və azadlıq mübarizəsini yüksək səviyyədə tərənnüm edir və bu cümlə qürurla səslənir. 5. İlk milli musiqi məktəbinin yaradılması. Üzeyir Hacıbayev Azərbaycan musiqi təhsilinin əsasını qoyan şəxslərdən biridir. 1920-ci ildə Bakı Musiqi Məktəbinin, indiki Bakı Musiqi Akademiyası, yaranmasında böyük rol oynamışdır. Bu məktəb Azərbaycan musiqisinin peşəkar tədrisini təmin etmək üçün ilk təhsil ocağı idi. Üzeyir Hacıbayev bu konservatoriyanın ilk direktoru olmuşdur və burada milli musiqi təhsil sisteminin qurulmasında mühüm işlər görmüşdür. Onun təşəbbüsü ilə gənc musiqiçilərin yetişdirilməsi üçün tədris proqramları hazırlanmışdır. 6. Operetta janrında uğur. Üzeyir Hacıbayev təkcə opera janrında deyil, həm də operetta janrında böyük uğurlar qazanmışdır. Onun 1913-cü ildə yazdığı Arşın Malalan operettası bütün dünyada məşhur olmuş və Azərbaycan musiqisinin beynəlxalq aləmdə tanınmasında mühüm rol oynamışdır. Arşın Malalan operettası sadə və şən bir süret üzərində qurulmuş, Azərbaycan xalqının ənənəvi ticarət mədəniyyətini və məişətini əks etdirən bir əsərdir. Bu əsər 70-dən çox ölkədə səhnəyə qoyulmuş və müxtəlif dillərə tərcümə edilmişdir. 7. Arşın Malalan Dünya Turnesi. Arşın Malalan operettası yalnız Azərbaycan və region ölkələrində deyil, həm də Avropa və Amerikada geniş şəkildə səhnəyə qoyulmuşdur. Bu əsər ABŞ, Fransa, İngiltərə, İran, Türkiyə, Rusiya və digər ölkələrdə tamaşaya qoyulmuşdur. Bu operetta həmçinin film kimi də çəkilmiş və beynəlxalq film festivallarında mükafatlar qazanmışdır.
Üzeyir Hacıbəyovun bu əsəri Azərbaycan musiqisinin dünya səviyyəsində tanınmasına və sevilməsinə böyük töhfə vermişdir. 8. Milli Musiqi Günü. Üzeyir Hacıbəyovun doğum günü 18 sentyabr Azərbaycanda rəsmi olaraq Milli Musiqi Günü kimi qeyd olunur. Bu gün Azərbaycan musiqisinə, mədəniyyətinə və Üzeyir Hacıbəyovun yaradıcılığına olan dərin hörməti ifadə edir. Hər il bu tarixdə Azərbaycanın musiqi istimaiyyəti Hacıbəyovun irsini anır və müxtəlif musiqi tədbirləri keçirilir. Bu gün həm də Azərbaycan milli musiqi ənənələrinin qorunub saxlanılmasına və təbliğinə xidmət edir. 9. İlk milli simfoniyanın yaradıcısı. Üzeyir Hacıbəyov Azərbaycanın ilk simfonik əsərini bəstələyən bəstəkardır. O, Azərbaycan musiqisinin simfonik musiqi ilə zənginləşdirilməsi üçün çalışmışdır. Onun simfonik əsərləri milli musiqinin ənənələri ilə Avropa simfonik musiqi formalarını birləşdirir. Hacıbəyovun simfonik musiqiyə olan bu marağı onun klassik musiqi təhsili və dünya musiqisinə olan dərin bilişləri ilə izah olunur. Bu əsərlər onun yaradıcılığında xüsusi yer tutur. 10. Politik və ictimai fəaliyyət. Üzeyir Hacıbəyov yalnız musiqiçi deyil, həm də aktiv ictimai və siyasi xadim idi. O, Azərbaycan Xalq Cümhuriyyəti dövründə milli mədəniyyətin inkişafı və xalq maarifinin təşkili sahəsində çalışmışdır. Hacıbəyov milli maarifçilik hərəkatının öncülərindən biri olmuş, Azərbaycan xalqının təhsil və mədəni yüksəlişi üçün böyük işlər görmüşdür. Onun bu fəaliyyəti həm musiqi aləmində, həm də ictimai həyatda Azərbaycan xalqının inkişafına böyük təsir göstərmişdir.